Qızılın bazı uşaqlar bu hissinə qışda maruz yiyəcək. Yəni ki, rezervuarlara baxmasın, qeyb almasın və yəni ki, dağın yaydan asıya 2 çay qaldı, yəni 3 çay qaldı, 2 ay qaldı. Yəni ki, yay 2 ay, yaya 2 ay qaldı, indi ki, dondurma almağa. İndi gəlcək marketdən alacaq dondurma, bizə satırlar da. Qışda olsa, o bizi aydan bəri maruz satırlar indiyə qədər. Tam qış, qar yağanla görürsünüz. Dostlar, yanımızda bildiyiniz kimi Əli də var, Xəlil də var. Əli də, Xəlil də gedirik marojuna. Əliyin əlindədir marojuna, baxın, yalıyım. Bəyəqlərim Əli alıbdı. İndi biz gələcək bahalısını alacaq. İndi gələcək bahalısını alacaq. Keçək videomuza. Dostlar, keçən dəfəki videomuza da baxdıqsa, like atın bu videoya da, like atın ona da. Gedək. Dostlara götürdük. İndi isə gedək kasaya. Dostlar, marojinalarımızı almışıq. Buradadır. Baxın, Xəlil də yiyir. Mən də yiyirəm. İndi məhlədə yiyəcəyik sizin qabağınızda, dostlar. Kanala like atın. İndi gözləyirik kanala like atın. Və buradan like atın. Əli, ay Əli, haradan like atsınlar? Mən də aşağıdan. Aha, aşağıdan like atın. Oradan like atın. Oradan bildirilərsiniz, buradan da abunə olun. Bildiyiniz dostlar, yəni ki, abunə olun və like atın, sağ olun, qabaqda görüşərik.